Türkiyə prezidentinin Azərbaycan səfəri çərçivəsində iki ölkə arasında həlbi müttəfiqliyə dair sazişin imzalanması vacibdir. Telegraf.com xəbər verir ki, bunu Azərbaycan Demokratiya və Rifah Həkatının sədri Qubad İbadovu deyib. Stad: Bu gün Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan qəlibə paradında iştirak etmək üçün Azərbaycana gəlir. Səfər 2 gün davam edəcək. Səfər çərçivəsində iki qardaş ölkə arasında əməkdaşlığın daha da inkişaf etdirilməsinə yönələn sənədlərin imzalanması gözlənilir. Ümid edirəm ki, səfər çərçivəsində Azərbaycan Demokratiya və Rifah Hədakatı tərəfindən də təklif olunan həlbi müttəfiqliyə dair saziş də imzalanacaq. Bundan başqa ölkələr arasında gömrüksüz və azad ticarətin, milli valyutalar üzrə swap sazişinin imzalanması da vacibdir. Türkiyə prezidentinin Azərbaycan paytaxtından Ermənistanı və Qarabağ mühalbəsi zamanı ona havadarlıq edən diqqət mərkəzi dövlətlərə birbaşa və açıq mesajlar ünvanlayacağı gözlənir.